Xalq artisti Brilliant Dadaşovanın bacısı oğlu Zaaf Mahmudov həbs edilib. Qafqazinfo Musavat.com-a istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində narkotik vasitələrin satışında ittiham olunan 1973-cü il təvəllüdlü Mahmudov Zaur Arif oğluna hökm oxunub. Hakim Siyavuş Hacıyevin hökmü ilə Zaur Mahmudov 5 il müddətinə azadlıqdan məhrum edilib. Onun barəsində polis nəzarətinə verilmə qətimkan tədbiri dəyişdirilib və məhkəmə zalında həbs edilib. Qeyd edək ki, Zaur Mahmudov Brilliant Dadaşovanın bacısı Lalə Dadaşovanın oğludur. Lalə Dadaşovanın bir oğlu da 2015-ci ildə xəstəlikdən vəfat edib. Onunla birlikdə saxlanılan və həbsdə olan Habil Əliyev isə 13 il müddətinə azadlıqdan məhrum edilib. İranda sərnişin avtobusu qəzaya uğrayıb. Qalatv İran mətbuatına istinadən xəbər verir ki, hadisə nəticəsində 33 nəfər yaralanıb. Onlar xəstəxanaya yerləşdiriliblər. Qəzanın səbəbi araşdırılır.